Bol söhbətli makyaj videosu gəldi. Sizlərə biraz universitet illərimdən danışmaq istəyirəm. Mən 2019-cu ildə Azərbaycan Dillər Universiteti İngilis Dili Müəllimliyi fakültəsinə daxil olmuşam. 570 balla abituriyent vaxtlarımda dəhşət çox oxuyurdum. Demək olar ki, nə sosial həyatım, nə də öz şəxsi həyatıma vaxt ayıra bilmirdim. Ancaq oxumaq və oxumaq. Universitetə daxil olduqdan sonra səhifəmi açdım. Düzdür, hər semestr stipendiya alırdım. Belə deyə, stipendiya üçün oxuyurdum. Amma maraq dairəm və demək olar ki, vaxtımın bir çox hissəsi bu səhifəyə gedirdi. Səhifəmə ilk vaxtlarda hobbi olaraq başlamışdım. Maraqlı kontentlər, ideyalar çəkirdim və belə yavaş-yavaş səhifəmin izləyiciləri artdı. Universitet illərində çox da sosial birisi deyildim. Yəni qrup yoldaşlarımın hər birini çox istəyirdim. Hər biri ilə də aram yaxşı idi. Amma demək olar ki, yaxın dostum olmadı. Bakıdan isə sadəcə bir yaxın dostum var idi. O da universitetdən deyildi. Instagramda tanış olduğumuz ailəli bir qadın idi. Demək olar ki, universitet illərimin bir çox xatirələri həmin xanımla olub. Mənim Bakıda tanış olduğum ilk və son dostum oldu. Yenə də qeyd edirəm, Bakıda tanış olduğum bir çox qızlar var. Amma sırf dost deyə biləcəyim tək bir xanımdır. Universiteti 2023-cü ildə bitirdim. Elə həmin ildə də ailə həyatı qurmuşam. Universitet xatirələri mənim beynimdə xoş və unudulmaz xatirələr kimi qalmayıb. Sadəcə dərsə gedirdim və evə qayıdırdım. Mənim yaddaşımda xoş xatirələr kimi qalan səhifəm üçün getdiyim çəkilişlər idi. Hər dəfə fərqli yerlərə dəvət alırdım və fərqli tərzlərdə çəkilişlərim olurdu. Mənə ən çox gələn suallardan biri də budur ki, Bakıda təhsil alıb niyə Şəmkirə qayıdıbsan? Bakı gözəl şəhərdir, amma mənim ruhuma uyğun Şəmkirdir. İnşallah olsun Şəmkirimiz günü-gündən gözəlləşir və müasirləşir. Yeni yerlər açılır, yeni məkanlar, yeni mağazalar və heç də böyük şəhərlərdən geri qalmır. Ən önəmlisi də sakit yerdir. Məncə Şəmkirdə həm təbiət, həm də şəhərin harmoniyası mövcuddur. Bu da qeyd edim ki, mən bina evi xoşlamıram. Həmişədən arzum olub ki, həyət evində yaşayım. Yeni ilə yoldaşım da mənim fikrimdədir. Həyət evi deyəndə qətiyyən kənd həyatı başa düşmür. Şəhərin daxilində torpaq sahəsini nəzərdə tutur. Və izləyicilərim bilir ki, biz artıq Şəmkirdə torpaq sahəsi almışıq. Yaxın zamanlarda da həmin yerdən ev tikməyi düşünürük. Ev tamamilə sıfırdan bizim istəklərimizə uyğun olaraq tikiləcək. Düzdür, bu proses gənc ailə üçün biraz çətindir. Eyni zamanda da uzun və yorucu bir prosesdir. Amma mən inanıram ki, biz bunun üstəsindən gələcəyik və hər bir prosesi sizlərlə bölüşəcəm. Bizim kimi gənc ailələrdə motivasiya olar. Bu səfərki makyajımda arxa fonda gördüyünüz kimi biraz rəngli makyaj oldu. Əsas qəhrəman NYX-in paletidir. Yolun əvvəlində sizlərə göstərmişdim. Ümid edirəm bu videom sizlər üçün maraqlı oldu və tez-tez belə bol söhbətli makyaj videoları sizlər üçün çəkərəm. İstək olmağı unutmayın.